Dəyərli vətənlər, Baş Mamaroza Mehriban Əliyevanın vitse prezident olmağından artıq 5 il ötdü. Xəbəriniz var mı? Bu 5 il müddətində nə poxa dərman oldu? Siz nəsə gördünüz mü bunun fəaliyyətinlə bağlı bu Mehri quşun? Mən görmədim. Gördüyümüz bir sənə nə oldu? Son zamanlar prezident olacaq. Bəli, Mehriban Əliyeva artıq prezident özünü prezident kimi aparır və öz Paşayevlərə aid bütün kadrlarını yüksək vəzifəyə gətirdi. Bu nə? Bu o deməkdir ki, artıq təməl qoyma mərasimi başlayıbdır. Yəni Mehriban Əliyeva belə demək olar ki, artıq prezidentdir. Ölkəni idarə edən şəxs odur. Və bilmək istəyirsinizmi bu zaman ərzində kimləri yüksək vəzifəyə gətiribdir? Mən sizə indi video təqdim edəcəm. O videoda izləyəcəksiniz. Mehriban Əliyeva kimləri qabağa çəkibdir? Yalatdıraraq, dillətdirərək, nə bilim, niyə, nə pox yiyərək. Yəni, deməkdə məqsəm odur ki, bugün ölkəni şəxsən Mehriban Əliyeva idarə edir. Mehriban Əliyeva artıq prezidentdir, təbrik edə bilərsiniz. Və bugün İlham Əliyevin orada çıxıb meymunluq eləməyinə baxmayın. Ölkəni bugün idarə edən şəxsən Mehriban Əliyevadır. Gəlin, prezident kimi onun təyin elədiyi nazirlərə bir dənə baxalım. Mənim sərəncamımla Mehriban Əliyeva Azərbaycan Respublikasının birinci vitse prezidenti vəzifəsinə təyin edilib. Mehriban Əliyeva 5 ildə Azərbaycanın birinci vitse prezidentidir. Ötən 5 ildə Mehriban Əliyevaya yaxın kadrlar hakimiyyətdə yüksək vəzifələrə gətiriliblər. Azadlıq Radiosu onlardan bəzilərini təqdim edir. 1 dekabr 2021-ci il Emin Hüseynov, Şuşa istisna Qarabağ İqtisadi rayonunda prezidentin xüsusi nümayəndəsi təyin olunub. Buna qədər o, birinci vitse prezidentin köməkçisi vəzifəsini tuturdu. Ondan əvvəl isə Mehriban Əliyevanın əmisi Hafiz Paşayevin rektoru olduğu Ada Universitetinin prorektoru, Maliyyə Nazirinin müşaviri olub. 4 may 2022-ci il Vahid Hacıyev, Zəngilan rayonunda Azərbaycan prezidentinin xüsusi nümayəndəsi təyin edilib. Vahid Hacıyev bu vəzifəyə Paşa Holdinga daxil olan Agro Dairinin idarə heyətinin sədrliyindən gəlib. Şirkətin rəsmi maliyyə hesabatlarına görə Paşa Holding Mehriban Əliyevanın qızlarına və atasına məxsusdur. 13 aprel 2022-ci il Talih Kazımov, Mərkəzi Bankın yeni sədri təyin olunub. 38 yaşlı Talih Kazımov Mərkəzi Bankın idarə heyətinin üzvü seçilənə qədər Paşa Bankın baş icraçı direktoru və idarə heyətinin sədri postunu tutub. 7 sentyabr 2021-ci il Fərid Qayıbov, Gənclər və İdman Naziri təyin olunub. 43 yaşlı Qayıbov bundan əvvəl Mehriban Əliyevanın prezidentliyi etdiyi Azərbaycan Gimnastika Komitəsinin baş katibi olub. O, 2017-ci ildə Avropa Gimnastik İttifaqının prezidenti seçiləndə o vaxt yerli media bunu həm də Mehriban Əliyevanın uğuru kimi qələmə verirdi. 24 avqust 2020-ci il Elmir Bağırov, Saatlı rayon icra hakimiyyətinin başçısı təyin olunub. Bu vəzifəyə təyin olunana qədər Bağırov Heydər Əliyev fondunun departament rəisi olub. 29 noyabr 2019-cu il Anar Ələkbərov, Prezident İlham Əliyevin köməkçisi təyin olunub. 45 yaşlı Anar Ələkbərov Mehriban Əliyevanın sağ əli kimi tanınır. Heydər Əliyev fondunun icraçı direktorudur. Bir çox tədbirlərdə Mehriban Əliyeva və onun qızları Arzu və Leylanı müşahidə edir. 1 iyun 2017-ci il Yusif Məmmədəliyev, Prezident Administrasiyasının Gənclər Siyasəti və İdman Məsələləri Şöbəsinin müdiri təyin edilib. 43 yaşlı Məmmədəliyev bu vəzifəsinə qədər Mehriban Əliyevanın prezidentliyi etdiyi Heydər Əliyev fondunun eksperti, Leyla Əliyevanın rəhbəri olduğu İdeya İctimai Birliyinin icraçı direktor vəzifəsində çalışıb. O, İlhamla İrəli kampaniyasının fəallarından biri olub. Bu faktlar son illər hakimiyyətdə yüksək vəzifəyə təyin olunanlardan bəziləridir. Azərbaycan hökuməti bu dəyişiklikləri islahatlar, gənc və peşəkar kadrların vəzifəyə gətirilməsi ilə izah edir.